Azərbaycan Respublikasına rəsmi səfərə gələn Tacikistan Respublikasının prezidenti İmaməli Rəhmanın avqustun 10-da rəsmi qarşılanma mərasimi olub. Azərbaycan prezidenti İlham Əliyev Tacikistan prezidenti İmaməli Rəhmanı qarşılayıb. Prezident İlham Əliyev və prezident İmaməli Rəhman Fəxri Qarovul dəstəsinin qarşısından keçiblər. Tacikistan prezidenti Azərbaycan əsgərlərini salamlayıb. Tacikistan Respublikasının və Azərbaycan Respublikasının dövlət himnləri səslənib. Azərbaycan Respublikasının dövlət və hökumət nümayəndələri Prezident İmaməli Rəhmana, Tacikistan Respublikasının nümayəndə heyətinin üzvləri Prezident İlham Əliyevə təqdim olunub. Rəsmi qarşılanma mərasimi başa çatandan sonra Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin və Tacikistan Respublikasının Prezidenti İmaməli Rəhmanın təkbətək görüşü olub. Görüşdə iki ölkə arasındakı münasibətlər müzakirə olunub. Təkbətək görüş başa çatandan sonra Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin və Tacikistan Respublikasının Prezidenti İmaməli Rəhmanın nümayəndə heyətlərinin iştirakı ilə geniş tərkibdə görüş olub. Prezidentlər görüşdə çıxış edib.